O Sibel Karoçi birinci masalda hayatımda. Diğer birinci Ayza. de. Papak sofer. Aha. Papak sofer. Aha. Primay. Ketti. Görey'de. Dostlar, Sami. Abbas Selam. Bağırov, emektar Seni görmek artist. hoş geldin. Gözel insan. Çok sağ ol, çok sağ ol. Gözel. Mənim üçün de, mənim üçün. Tamam. Söz ayında. Aleyküm selam, aleyküm selam. Как дела, Kemran? Как Dostlar. дела? Ay Serse On. ölmüşüm biliyorum. Normal da. Ha, güldün, baktın. Oh, sen de ölmüşsün. Allah'ım ya, Ne? eşek be. Ne? Şey Umiyat ne Agda, dedi? Umiyat. Karşı Şey değil. kalk, dedi kalk na Azerbaycanskan. Privet, ne dedi? Aganez göt. Hayda. Doşna. Allah seni Nada. korusun. Yani. Al Abi sağ. kardeş. Ya o niye karşı diyeceksin tabi? Ay can. Ne dedin? Abi kardeş. Akşam toya yediremde. De. Uje vse da. 30 da konçulsa. Hem Bizde. meşe 30 svadba kol. oldu. Hem meşe toylarda. Ne hem meşe toylarda. Ama o banket zor idi. Toştumuz tabi böyle. Doğrudan çok geçen Mete ya da Nizabı bizde var mı? pultta yazılır ha. Her Aha. şey yazılır. Ya adam basmışım. Süperydi, Aha. ayalaydı. Ne? Değil kız da Yaşayın tablettedir mi da. diyor ki? İstanoviçizleri de koymaladı. Komplimenti da nujno. Nujno Ayalaydı. mi da umeyim da mı? Umeyim da mı da? Öyle uşaklar var Abbas. Günde TikTok'ta 1000 dolar, 500 dolar kazanırlar. Şimdi siz seriyoz pullar kaldırırlar burada insanlar. Tesevvür ele. Ne? Biliyor Smatra bu necə de yani bazı şeyler var valla ben bakanda çok əsəbləşirəm. Sen kazanmağın musun? Bu da. təri de var. Hə, biri var. Bu Mesela sen da. TikTok'ta pul kazanırsan hiç olmazsa neyle sen insanları maariflendirirsen. Ve sözü sen maariflendirirsen. Sen yine tarihten ne bileyim Azerbaycan tarihinden Azerbaycançılığını vətənpərvərliyini göstərirsən. Yəni nəsə öyrənmək olur. Amma başqaları, bəziləri də açırlar başı biabırçılıq da. Biri qışqırır, biri bəyirir, biri Da. qışqırır. Yəni. Çox biabırçı böyle şeyler olur. Ona Da. görə yani fərqlidir da başa düşürsən. Ну да, согласен. Аббас, чоқтан сорушмак истерим, хотел тебя давно спросить. Какие твои песни ты видел, что армяне использовали из твоего репертуара? Багансы Очень мақла? много. Очень много, очень много. Evet. Yağış yağır, Feridem, potom Lyumilaya Maya, sonra Мила Cennettir Майя тоже Bakı, спели? Cennettir Bakı, Necə unudum səni, potom, очень много, gözlerim gəzir səni. Hələ bu yaxında, deməli bir şey danışım, bir qarmon, erməni qarmon çalanı, gözlerim gəzir səni mahnımı instrumental ifa edir. Aha. Ben de Mikro şirketi ile işleyirəm. Bu da beni Aha. dedi. Bu da deyir ki, ben size bütün kazandığım pulları ötürüm. Ama siz onu silmeyin Aha. YouTube'dan. Sen bunu dediği söze Aha. bakayım. Sen pulun Aha. bana lazımdır. Sen yani ben puluna Ha. kalmışsın. Tez Ermeni sen pul der ver ki ama silme. Onu elə bloka saldıq, elə bloka attıq ki YouTube kanalını bağlatırdı. Aa. Doy sen mahnını götürdü, özü ya, ifa eledi. Deyir ki ama sildirme, pul veririm. Ha. Ben ağzımdan çıkmıştı biraz. Terbiyesiz Katastrofa, söylemiş. Bir ne katastrofa. kadar Doy da alçak takoy adam kaldı istiyor. ki. Ha. Enver'in de kalamakları götürübler. Kalan. Ha, ben ne No. Cugatay'ını götürüp değişmiştiler. Ne bileyim daha bir abırsalık. No. А у них что получается? Что у них? Вот ты как профессиональный музыкант, а у них что, слабовато с музыкой, что они столько наших песен берут? Bilirsən, bir neçə millətdən oğurlanmış musiqilərdir. Bir neçə millətdən oğurlanmış musiqilərdir. Cümlənin əvvəli var, sonu yoxdur. Başa düşürsən? Bizim musiqidə cümlənin əvvəli də var, ortası da var, sonu da var, nöqtəsi də var, belə nidası da var.
Ama onlarda yoxdur. Baxırsa oradan buradan çox var rəqsi bir rəqsini buradan götürürlər. Nə bilim birini oradan götürürlər. Birini buradan götürürlər və mən də uduzuram burada. Hə. Ничего страшного. Сен удурсан, хэмеше галипсен. Вечно, вечно. Ты вечно побед. Ты пока просто новенький. Yani ne demek istiyorum? Yani onu demek istiyorum ki bizim musiqi hemşe yüksek olacak. Bizim musiqi hemşe bir nömrə olacak. Çünkü bizim musiqiçiler de, bizim ifaçılar da bir çox dildə mahnı ifa edə bilirlər. Bizim instrumental musiqiçilerimiz bir çox milletin cürbəcür əcnəbi musiqilərini ifa edə bilirlər. Respublikanın xalq artisti bayaq danışdığım Ənvər Sadıqov. Hansı ölkəyə gedir, o ölkənin musiqisini elə ifa edir. Ardınca bizim Azərbaycan musiqimizi hamı belə dəhşətə gəlir ki, biz özümüz musiqimizi tanıdıq, bu Azərbaycan musiqisini necə belə zəngindir? Bu deyirlər. Yəni dəfələrlə mən Ənvər müəllimin əlini əcnəbi musiqiçilərin tərəfindən öpən gördüm. Ənvər müəllimin əllərini. Doğrudan. Ənvər Sadıqovun əllərini öpürlər musiqiçilər. Bəli, xaricdə. Həmişə mən bunu görmüşəm. Yəni gəlib baxırlar bir dəfə George Benson kimi simirini bilirsən də, yəni jazzmen. George Benson, конечно, конечно. Ənvər Sadıqovun əllərini öpür. Yəni o da balaca musiqiçi deyil. Yəni dünyada balaca musiqiçi deyil. А вот ты мне скажи, да, Аббас. İlham Talan mənim sözəsən. Sən mənə dinəm. Onların arasında da normal musiqiçi bir iki nəfər var yoxsa yoxdur? Вообще kimdilər onların kimin? Arasında normal muzikantı? Kimin? Bu ermənilərin arasında. Yes, bu armən yes normal muzikantı, pivçi. Valla bir sən nədər? Yəni bənzərlik bilsən. Məsəl üçün bizdə bir yeni bir oxuyan çıxanda istedalda oxuyan. O heç kimə bənzəməmiş çıxır. Yəni Allah ona elə bir vergi verir ki, yəni bizim millətdə o istedad da var da, yəni musiqini qavramaq, musiqini. Amma mən məsəl üçün elələrini görürəm ki, hə deyirəm, bu nə gözəl oxuyur. Amma onlardan oxuyan eşidəndə, baxmayaraq səsi də var, nə bilim, piyaninada belə vız, ora vız, bura vız, nə istəyirlər eləyirlər. Amma mən orada bənzərlik görəndə, o mənim üçün, nə qədər şey oxuyur, onu mən deyə bilmirəm. Oxşarlıq görəndə mən onu görə bilmirəm. Bayaq dediyimə qayıdıram da, cümləsi olan, amma cümlənin sonu olmayan bir musiqini ifa edirlər. Abba, səncə, bax, sənin ifa elədiyin mahnıların arasında ən çətini hansıdır? Ən çətini, əlbəttə ki, bizim klasik əsərlərimiz, Sevgili Canan kimi, Qızıl Üzük, nə bilim, Bəxtəvər Oldun. Həm çox əsərlər var ki, onları elə bugün də ifa eləyəndə, baxmayaraq ki, 20 ildən çox da ifa edirəm. Deməli, 2025-ci ildə səhnə fəaliyyətimin 30 illiyi tamam olacaq. Səhnə fəaliyyətimin 30 illiyi tamam olacaq. Yəni bu 30 il ərzində, yəni hələ bir 2 il də var ona qədər. Yəni mən bu gün də onu oxuyanda mən çətinlik çəkirəm. Bu gün də mən o əsərləri oxuyanda bir həyəcan keçirəm. Çünki onu elə bir sənətkarlar, elə bir bəstəkarlar yazıb ki, onu bizə xəzinə olaraq qoyub gedib. Mən bir dəfə görmüşdüm va elə bir ki, на одной свадьбе я однажды был, да, Аббас Багыров там пел, и Бута Палас, бәлки ядында да, лет 10 назад, и ты первую песню открыл свадьбу, песню это «Гялей Сахар». И Полат Бюльбургу был в зале, он сразу поднялся на сцену, там обнял, поцеловал. То есть все те живые авторы песен, чьи ты песни исполняешь, кем кисавдылар, онлар сәнин тәкдиматынна разыдылар, да, дюзді? Mən ümumiyyətlə el şənliklərimizdə, toyda, nə bilim, istənilən tədbirlərdə həmişə bəstəkar mahnılarımızı, həmişə öz repertuarımdan, sənətkarların repertuarından ifa edirəm və ondan başqa heç nə ifa etmirəm. Yəni, heç bir maddiyyat qarşılığında mən həyatı boyu, mənim, necə deyim, hörmətimi aşağı salan musiqiləri həyata boyu ifa etmərəm. Etməmişəm də, bugünə kimi etmərəm də. Niyə? Çünki mən sığışdırmıram o boyda sənətkarların yazdığı mahnıların yanında ucuz musiqilər səsləndirmə. Olmaz.
Замечательно. Аббас, у нас последние 30 секунд. Можешь чуть-чуть что-то спеть? Что? Мен эле бир жердеем, жаным. Özel isteği olarak. Özel isteği olarak что? Senden bana bir ömürlü hatıra. Var öyle mi? Это он плюс поставил. Аббас, это что за песня? Senden bana bir ömürlü hatıra. Mehmet Araz'ın sözleriyle. Bu kim oldu? Bu mahnını demeli okuyup bizim merhum gözde sanatkarımız demeli Mehmet Kazımov. Mehmet Kazımov. Sen onu ifa eləmişsən öz repertuarında. Mən onu ifa eləmişəm. Əlbəttə ki, repertuarında var. Özü 7-8 il bundan öncə. Моей супруге больше всего эта песня нравится в твоем репертуаре. Или у мамы? Bu sevgide kim uduzdu, kim uddu, peşimanlı kim olacak bilmirəm. Ne güzel, ne güzel. Kim sevgide uduzmasın ve peşman olmasın sevdiğine göre. Dostlar çok sağ olun. Bir sen bugün günde gelip orada parkta kofi içirsin. Günde bir stakan kofi bu güzel manzarayla Dağüstü Park'ın yanında kofini içmesem öllem, içmesem öllem, öllem. Sen hansı yollardan oraya gelsen o parka? Öyle mi şey? Formula zamanı. Formula aşağıdadır. Formula ile memşim yoktu. Аббас, а ты мне скажи, ты реально во время пандемии сам всю вахту Гэнчэдэ калды? Хардасан, sonra senden de danışaq. Hay can. Sen bütün pandemiya zamanı Аббас, Аббас Багыров, эмэктар артист, друзья мои. Sen Гэнчэдэ yaşadın da, всю пандемию фактически. Мен бәли Гэнчэдэ. Локдаун оланда. Гэнчэдэ yaşadım. Niye orada yaşadım? Çünkü orada bizde məhəllə idi deyənə, mən çox rahat idim orada. Çünki uşaqlar da var, rahat onlara baxmaq da olur. Bina ev elədi ki, yəni qapanma olanda mümkün deyil axı evdə oturmaq. O da, o da. Mən üçün niyə belədir? Dostlar tıklayırıq. Аббас, а сегодня тебя bak bu zamanədə, gənclərdə, что тебя больше всего радует и что тебя огорчает? Bak, радует, что тебя cavan ifaçılar и что тебя огорчает? Bay Zebra. Hüseyin, çok sağ olun. Allah razı olsun. Məni deməli sevindirən nədir? Sevindirən odur ki, bir çox gənclərimizdə vətənpərvərlik ruhu var. Yəni, bugünləri biz onu görürük və 2020-ci ildə də bunu gördük. Bir şey deməli, məni hərdən deməzdim kədərləndirir, nə bilim, deməzdim pis edir, yox. Haradasa biraz narahat edir. Elə bir mahnılara bəzən gənclərimiz qulaq asır. Elə bir musiqilərə qulaq asır. Vallah deyirəm ki, yəni o musiqini qulaq asa elə bir oyunlardan çıxırlar. Deyirəm ki, mən arzu edirəm bu gəncin axırı yaxşı olsun. Çünki özümüzdəndir də, yəni bizim millətdəndir. Mən ona pis eşini arzu edə bilmərəm axı. Sadəcə istəyirəm ki, o musiqilər yığışdırılsın, yəni qulaq asmasınlar, o mahnılara önəm verməsinlər. O musiqilər, yəni bilmirəm də hansının adını çəkin, bir deyil, iki deyil, üç deyil, o qədərdir ki, doludur. İnşallah. Bilirəm, təxminən o gəldim sağdan, girdim soldan. Təxminən belə mahnılar. Sola girmir də, başqaya girişir. К сожалению. Знаете, ama mesela Rusya'da Azerbaycanların zövgünü olan mahnılar ve burada olan tamamıyla farklıydılar mahnılar. Tamamıyla. Tam другі вкусы. Yok, yok, yok. Mən de demezdim. Biz zövgüden asıldı, zövgüden. İnsanda ya zövg var ya yoktur. Zövg olan insan həmişe yaxşı musiqiye kulağı asır. Zövg olmayan insan o bilmir neye kulağı asır. Ona göre onu kınamaq olmaz. Sonra deməli ay Allah nə deyəcəyim yalnız. Nəysə də yəni
negatifə köklənmək istəmirəm. Bir dənə də sol sualım var belə də, rast uzunasta qoy 15 dəqiqəli söhbətimiz gedir güclü. Sənin üçün ən vacib sənətdən başqa işdə, bax bu peşədə nədir? Вот после творчества, что для тебя на втором месте? Əslində ikinci yerdə mənim üçün vallahi sənətdir, birinci yerdə mənim üçün ailədir. Mənim üçün birinci ailədir, ikinci yerdə mənim üçün sənətdir. Sənət də, sənətdən də sonra məndə yəni ancaq gələcəyi planını qurmaqdır. Ona görə də birinci ailə yaxşı olmalıdır ki, sənətdə də həmişə ruhlanasan, yaxşı pozitivə köklənəsən ki, üçüncü də gələcək planlarını qura biləsən. Ay maşallah. Sağ ol Abbas, Abbas Bağırov, Respublikanın əməkdar artisti, Dağ Üstü Park, Amerikanı Kofe 5 Sahra. Öpürəm, Kamran. Sağ ol. Друзья мои, вот видите, какие хорошие люди у нас в гостях бывают на наших интервью. Байрамыз, да. Сізін де байрамыз мүбарек. Сізін де байрамыз мүбарек. Өпірәм, өпірәм.